Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 2'si günorta saatlerinde Azerbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerleşen bölmeler tarafından aşkar edilerek xüsusi vasitelerin tədbiq ilə hədəfə çatmadan zərərsizləşdirilən Ermənistan silahlı qüvvələrinə məxsus zərbə pilotsuz uçuş aparatının istehsalçısı məlum olub. Oxu24.com xəbər verir ki, aparat əsasən müasir kartoqrafik həllər təqdim edən ABŞ şirkəti Mikro Avril Porjen tərəfindən hazırlanıb. İstehsalçının rəsmi səhifəsində pilotsuz uçuş aparatlarının sırf mülki və elmi məqsədlər üçün nəzərdə tutulduğu bildirilir. Bu isə o deməkdir ki, erməni tərəfi sadə və ucuz cihazları alaraq onlara kustar üsulla hazırlanmış hərbi vasitələr əlavə edir. Burada Amerika Birleşmiş Ştatları şirkətinin də məsuliyyətini dərk etməsi gərəkdir. Belə ki, hər bir istehsalçı öz məhsullarının kimlərə satdığı və sonradan necə istifadə edildiyi izləməli, buna görə məsuliyyət daşımalıdır.